Füzuli rayonunda Dünya Azərbaycanlılarının Həmrəylik günü və yeni münasibəti ilə şəhid ailələrinin və övladlarının iştirakı ilə Bayramınız Mübarək, Əziz Şəhid Ailələri adlı tədbir keçirilib. Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Horadiz şəhərində keçirilən tədbirdə şəhid ailələri ilə yanaşı Rayon İcra Hakimiyyətinin əməkdaşları, qazilər iştirak ediblər. Füzuli rayon İcra Hakimiyyətinin başçısı Ali Aliyev tədbirdə çıxış edərək Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi etdiyi Şanlı Azərbaycan ordusunun qazandığı böyük zəfərdən söz açıb. Sonda rayon icra hakimiyyəti tərəfindən şəhid övladlarına hədiyələr təqdim olunub.